ifade. Mən kitablar və inkişaf edək layihəsində qoşulduğum üçün çox şad oldum. Və hal-hazırda əlimdə tutduğum kitab da Görünməz Adamdır. Mən Görünməz Adam haqqında sizə məlumat vermək istəyirəm. Görünməz Adamın əsl adı Griffin idi. Griffin çox çalışdı ki, görünməz olsun. Və əldə etdi. O qış ayları çox çətinlik çəkirdi, çünki o çılpaq gəlirdi. Və o axırda çox çətinliklərin üstəsindən gələrək Doktor Kempin, yəni universitetdə onun bir tanışının evinə getdi. Və onu axır üzünə tanıdı. Doktor Kemp onu tanıdı və onunla söhbət etməyə başladı. Ona yemək verdi. Sonra o görünməz adam, yəni Griffin, Doktor Kemp bütün həyatını və sirrini açdı. Onunla danışdı və Doktor Kim gördü ki, bu görünməz adamın etdikləri səhvdir. Çünki görünməz adam çox adamı ağır yaralanmışdı və o polisə xəbər verdi. Polis gəldi və Griffin bildi ki, Doktor Kim mənim arxamda iş görür. Sonra o qaçdı. O ona məktub yollayaraq dedi ki, Doktor Kempe dedi, sənin ölümün çox yaxındır. Sonra o tapanca ilə onun evinin pəncərələrini sındırdı, balta ilə onun dəmirlərini döydü və Doktor Kemp qaçdı qonşu villaya və dedi ki, görünməz adam buradadır. Qonşu ona işə yaramadı. Sonra Doktor Kemp şəhərə doğru qaçdı və hər kəsə yaydı ki, görünməz adam dalındadır. Hər kəs Doktor Kempa qoşulub, görünməz adamı tutdular. Biri biləyindən, biri ayaqlarından tutub onu yerə yıxdılar. Axırda görünməz adam taqətsiz qaldı və dedi, acıyın mənə, kömək edin, dedi. Bir yekəbə gəlib Doktor Kempa kömək edərək görünməz adamı o qədər döyüdü ki, görünməz adam halsız qaldı və kim axırda dedi ki, dayanın dedi və onun görünməz qəlbini və görünməz biləyindən tutub onun nəbzinə baxdı. Axırda onun nəbzi atmırdı və görünməz adamın bütün bədən üzvü görünür oldu. Axırda o öldü.